Bugünkü dərsimiz babanın hədiyyəsidir. Çalışma bir aya baxaq. Suallar cavab verin. Hədiyyəni nə vaxt verirlər? Uşaqlar hədiyyəni doğum günlərində və bayramlarda verirlər. İkinci sualımıza baxaq. Hansı hədiyyəni alanda daha çox sevinirsən? Əlbəttə ki, siz məktəb ləvazimatlarını alanda sevinirsiniz. Hədiyyəni vermək xoşunuza gəlir, yoxsa hədiyyə almaq? Əlbəttə ki, mənim hər ikisi xoşuma gəlir. Sizin bəs hansı xoşunuza gəlir? Kommentlərdə qeyd edərsiniz. Çalışma B-yə baxaq. Hədiyyənin qutular üzərində sözləri oxuyun. Uyğun gələn oyuncaq tapın. Gəlin uşaqlar tapaq. Baxın uşaqlar, birincidə gəlincikdir. Gəlincik əlbəttə ki, budur. İkincidə ayıdır, birləşdirdim. Maşındır, budur uşaqlar. Çalışma C-yə baxaq. Baba Raminə nə hədiyyə etdi? Əlbəttə ki, uşaqlar hədiyyə alıb. Baba ona nə tapşırdı? Əlbəttə ki, bunlar düzəltməyi. Ramin hansı hərflər söz düzəltmişdi? Gəl baxaq. Deməli, əlində hərflər var və məsəl üçün Ramin sözünü yaratsa R-A-M-İn bu olacaq uşaqlar. Çalışma 2-da isə şəkillər üzrə mətn qurub danışın. Ramin babasının aldığı hərflərlə söz düzəltməyə çalışırdı. Amma söz düzəldə bilməyib, dağıdıb, yatdı. Yuxusunda gördü ki, hərflər qaçırlar və gözəl bir binaya daxil oldular. Sonra tapdım deyir Ramin və məktəb sözünü düzəldir. Oyanır və gedir məktəb sözünü düzəldir uşaqlar. Çalışma B-yə baxaq. Baba Raminə hansı hərfdən 2 dəfə verilmişdir? Bu səsi, deyilişi o birilərindən nə ilə fərqlənir? Uşaqlar, burada olacaq. Çünki saitləri samitlərdən fərqləndirməyin yolu onları tələffüz etməkdir. Çalışma C-yə baxaq. Sözləri oxuyun, saitləri ayrılıqda tələffüz edin. Xət geş, A və I, yeddi, E və İ, xət geş, Ə və E, ütü, ülər, corab, O və A, ilan, İ və A, ördək, Ö və Ə, quzu, ular olur uşaqlar. Aşağıdakı sözlərə uyğun sait səsləri artırın. Maşın, dəftər, zürafə, çanta, yumurta. Bu qədər uşaqlar. Çalışma D-yə bax. Şəkildə hansı varlıqların adı samitlə başlayır? Baxın, ilan olur, saitlə başlayır. Yazıram bura. Ayı saitlə başlayır. Balina samitlə başlayır. Ördək saitlə başlayır. Uşaqlar, istəyirsiniz bura yazın. A, I, O, U, E, Ə, İ, Ö, Ü. Uşaqlar, bunlar bizim saitlərimizdir. Öyrənin. Çalışma Y, aşağıdakı sözləri oxuyun. Aha. Əziz balacalar, burada isə samitlər təkrarlanır. Baxaq. Məsəl üçün, cücədə samitlər təkrarlanır. Sonra kökədə samitlər təkrarlanır. Başqa. Lalədə samitlərdir. Saitlərin təkrarlanması səbətdədir uşaqlar. Maraldadır. Quzudadır. Tülküdədir. Həm sait, həm samit təkrarlanması üçün baba və bibi bunlarda olacaq əziz uşaqlar.
Çalışma 3 aya baxaq. Şəkildəki varlıqların adlarını ilk hərfləri ardıcıllığı yazsanız, Raminin babası alınır. Gəlin. İ nə? İ hərfi ilə. Mişar, mı, arı, nar. Deməli uşaqlar, babanın adı İman imiş. Hansı adla? Sait ilə başlayan, Samitlə bitir. Baxaq. Saitlə başlayır, Saitlə bitir. Samitlə başlayır, Samitlə bitir. Z Saitlə başlayıb, Samitlə bitməsi lazımdır uşaqlar. Samitlə başlayır, Samitlə bitir. Saitlə başlayır, artıq Samitlə bitir. Bu doğru variantdır. Samitlə başlayır, bu yanlışdır. Saitlə başlayır, Samitlə bitir. Bu da doğrudur. 2 dənə doğrumuz oldu uşaqlar. Çalışma C-yə baxaq. Sözləri oxuyun, uyğunluğunu tapın. Məsəl üçün uşaqlar, keçini yavaş-yavaş indi biz bununla uyğunlaşdıraq. Keçidə gördüyünüz gibi birinci Samitdir, ikinci Saitdir, üçüncü Samitdir, dördüncü Saitdir. İbtida tora baxaq. Samit, Sait, Samit. Bu uyğundur. Sait, Samit, Sait, Samit və Sait. Bəli uşaqlar, buna uyğundur. Çalışma T-yə baxaq. Uşaqlar, burada T Samit əvvəlinə Sait səslə artırılmaqla sözlər yaradın. Baxaq. Uşaqlar, bu sualımıza da cavab at olacaq. Çalışma D-yə baxaq. Cədvəldə gizlədilmiş sözləri tapan. Gəlin tapaq. Ana və yaxud da ki, xana, ata, tort, oyun. Cür tapacaqsınız. Çalışma E-yə baxaq. Aşağıdakı hərflərdən sözlər düzəldin və yazın. Baxaq. Uşaqlar, burada da ad və əl sözlərini düzəltmək olar. Sağ olun, salamat qalın.